qərb kütləvi informasiya vasitələri Ermənistan rəsmilərindən təxribatçı suallara güclə cavab alırlar. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova oktyabrın 26-sında keçirilən brifingdə Erməni Başnazir Nikol Paşinyanın ABŞ mətbu orqanlarından birinə verdiyi müsahibəsində Rusiya əleyhinə səsləndirdiyi fikirlərə münasibət bildirərkən deyib. Təəssüflər olsun ki, hazırki Ermənistan reallığında bu cür təhriklər işə yarayır. Bizdən də tez-tez soruşurlar, təxribatçı suallar verirlər. Lakin biz bütün mövcud məsələləri Ermənistanla iki tərəfli kanallar vasitəsilə həll edirik. Verilən sualların məqsədi Moskva və İrəvan arasındakı çoxplanlı əlaqələrə zərər vurmaqdır deyə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü əlavə edib.